Hello students. Salam şagirdlər. İngilis dili 3-cü sinif dərsliyinin izahında xoş gəldik. Mən bu gün sizə Unit 3, Lesson 1, yəni bölmə 3, dərs 1-in izahını verəcəm. Əvvəlcə gəlin çalışma birə olan dinləməyə qulaq asaq və daha sonra isə orada verilən sözləri tərcümə edək. Chunk 20. Go You Larry Boat Caddy, you Larry. Larry boat you Larry Boat Caddy. Kid Ked Tummy. dinləməmizə qulaq asdıq. İndi isə gələn sözləri yenidən deyək. had baş had tummy qarın tummy arms qollar arms burada qolları cəmdə verib. Çünki əgər bir qoldan danışarıqsa, biz bura an arm deyəcək. Lakin biz burada qollar olduğuna görə arms diye səsləndirəcəyik. Hands əllər. Hands. Burada da yenə 2 əldən danışdığına görə biz bunu cəm də işlədirik. Əgər bir əl olarsa, a hand. Çox əl olarsa, yəni 2 əl, 5 əl, 10 əl desək, biz hands diye səsləndirəcəyik legs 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 qıçlar deməkdir. İndi biz yenə burada cəm də işlədərik, çünki iki qıçdan danışır. Əgər bir dənə olsaydı, leg, burada 2 dənə olduğuna görə legs deyə səsləndirəcəyik. feet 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 ayaqlara deyilir. 2 ayaq olduğuna görə cəm də işlədəb əgər bir ayağı olsaydı a foot iki ayağı olduğuna görə feet deyə səsləndiririk. Sözlərimizi bir də təkrarladıq. had tummy arms hands legs feet bu formada səsləndiririk. İndi isə gəlin çalışma 2-yə baxaq. Burda 21 nömrəli dinləməmizi qulaq asıb daha sonra olan, orada olan cümlələri tərcümə edək. Listen and point, yəni dinlə və göstər. İndi isə 21-ci dinləməni qoyuram və diqqətlə qulaq asaq və onun hansı şəkil olduğunu tapaq. Check 21. ชับ İndi isə gəlin dinlədiyimiz musiqinin sözlərini tərcümə edək. My body mənim bədənim. Burada my mənim body bədənim deməkdir. My body mənim bədənim. İndi baxaq tərcüməyə. Look. Look. Look baxmaq deməkdir. Burada deyir ki, baxın. Baxın. This is my head. This is my head baş deməkdir. This is my head bu mənim başımdır. İndi digər sözlərə baxaq. This is my head. This is my head. Bu mənim başımdır. Tap your head Tap your head. Başına toxun, başını əlini qoy. İndi ikinci şəklimizə baxırıq. Burada ikincidə görək bizə nə deyir. These are my arms. These bunlar my mənim arms qollar deməkdir. Bunlar mənim qollarımdır. Burda arms cəm də olduğuna görə biz burda xəbəri də cəm də götürdük. Aişətdik. Bend your arms. Qollarını əy. Bend your arms. Qollarını əy. İndi 3-cü şəklimizə baxırıq. Görək burda nədir? 3-cü şəklimizdə This is my tummy. This is my tummy. Bu mənim qarnımdır. Burda Tummy qarn deməkdir. My me nim this bu. Bu mənim qarnımdır. Rubiotummy. Rub, Rub oxulmaq deməkdir. Rubiotummy qarnını oxula. 4-cü şəklimizə baxırıq burada. 4-cü şəklimizdə These are my legs. These are my legs. Bunlar mənim ayakla gıtlarındır. Jump with your legs. Yani ayaklarınla, gıtlarınla tullan. Jump, tullanmak demekti. Jump, tullanmak. These, bunlar. Bunlar benim ayaklarımdır, yani gıtlarımdır. Jump with your legs. Gıtlarınla tullan. İndi isə çalışma 4-ə baxaq. Exercise 4. Çalışma 4. Grammatik, grammatik yoxlama. Gəlin görək biz burada grammatik yoxlama deyəndə bu tapşırıqda nəyi nəzərdə tutur. Məsələn, 1-ciyə baxaq. Say the correct answer. Düzgün cavabı D. This is. This is bu mənasını ifadə edir. Əgər verilən isim təkdə olarsa, biz bu zaman this is istifadə edərik. Əgər verilən isim cəmdə olarsa, yəni cəm olduğunu hardan biləcəyik? Sonuna s şəkilçisindən biləcəyik. Bu zaman this a götürəcək. Birinci tapşırığımızda biz burada əvvəlcə ismə baxırıq. Əgər bizə my head, mənim başım sözünü tək də veribsə, demək biz birinciyə this is götürəcəyik. This is my head. Bu mənim başımdır. 2-ci sözə, cümləyə baxırıq. 2-ci cümləmizdə my arms mənim qollarım verib. Cəm də olduğuna görə biz bu zaman these are my arms. Bunlar mənim qollarımdır. 3-cüyə baxırıq. My tummy mənim qarnım. Tək dədi. Tək də olduğuna görə bu zaman deyirik this is my tummy. Bu mənim qarnımdır. Bu zaman this is götürəcək. 4-cüyə baxırıq. My legs, mənim ayaqlarım, qıçlarım. Bu zaman cəm də olduğuna görə this are götürəcək. These are my legs. Bunlar mənim ayaqlarımdır. Sətrlərə baxaq. 1-ci də this a olmaz. 2-ci də this is olmaz. 3-cüdə this a olmaz. 4-cü də This is all must. Exercise 5, çalışma 5. Gəlin baxaq. Yazıb ki, say and show. Deyə, göstər. Arms, qollar. Arms, qollar. These are my arms. Bunlar mənim qollarımdır. Buraya diqqət elə. This bunlar my menim arms qollar. Bunlar mənim qollarımdır. Burada arms cəm də olduğuna görə biz bu zaman a cəmdə götürürük. Əgər təkdə versiya idi, biz bu zaman this is götürəcəyidik. Sağ olun uşaqlar. Növbəti izahda görüşənədək. Goodbye students.